Məktəbdən danışmışkən, yay mövsümü ərəfəsində ekskursiyalar da gündəmə gəlir. Məktəbdən yığışırlar, uşaqlardan pul yığılır və aparırlar ki, sizi gəzdirəcəyik. Yaxşı, belə gəzintilər necə həyata keçirilməlidir? Öz başına belə pul yığıb uşaqları aparmaq doğrudurmu? Onların təhlükəsizliyi necə təmin olunmalıdır? Onları gəzintiyə aparan turizm şirkətləri də var ki, onlar uşaqların təhlükəsizliyini necə təmin edirlər? Diqqət! Məktəblilərin asudə vaxtlarını səmərəli keçirməsi və dünya görüşünün artırılmasında ekskursiyaların müstəsna rolu var. Çünki bu zaman kitablardan oxuduqları bəzi məkanları əyani şəkildə görmə imkanları olur ki, bu da onların biliklərinin möhkəmlənməsinə kömək edir. Digər rayonlara gəzməyə gedirik, ekskursiyaya, 3 günlük, 4 günlük. Uşaqlarla yığışırıq, müəllimlər də vaxt təyin edib, elə gedirik. Şəhər daxili yoxsa digər rayonlara? Şəhər daxili. Rayonlara getmirsiniz? Onlarda gedirik. Müəllimlərdir. Lakin ekskursiyaların təşkil edilməsi zamanı ilk növbədə şagirdlərin təhlükəsizliyi nəzərə alınmalıdır. Çünki sıradan bir avtobus və ya sürücü seçməklə təşkil olunan gəzinti acı sonluqla da nəticələnə bilər. Xüsusilə mikroavtobusların bəzilərinin istismara yararsız olması bu məsələyə daha ciddi yanaşmağı labüd edir. Valla o hadisələri görəndən sonra ehtibar eləmək istəmirəm. Müəllim düzdür, nəzarət eləyir, biraz yaxşı nəzarət eləmirlər də, sürücü yaxşı olmur. Bir nəzarətçi olmasın, 10 nəzarətçi olsun. Hamısı eyni məsuliyyətdə, yəni mənfiyə doğrudursa, yenə təhlükə var. 3 ay tətilə başlamamışdan öncə valideynlər də müəllimlərdən tələb edir ki, hər hansı bir yerə gedə istirahət edə, uşaqlar da istirahət eləsin, əylənsin. Tədris ili boyunca müəllim və ya sinif rəhbəri şagirdləri ekskursiya aparmaq fikrinə düşərsə, ilk növbədə məktəb rəhbərliyinə və təhsil nazirliyinə müraciət etməlidir. Burada ekskursiyanın vaxtı, məqsədi, maliyyə qaynağı, marşrut istiqaməti göstərilməlidir. Məktəb direktoru buna məsuliyyət daşıyır. Özü hər şeyi yoxlamalıdır, özü hər şeyi nəzarət altında saxlamalıdır, maraqlanmalıdır. Sürücü kimdir, maşın nə cür maşındır, avtomobil nə cürdür, sazdır, nasazdır. Belə ekskursiyalar zamanı bələdçi rolunu müəllimlərin oynadığını bildirən təhsil şöbəsinin rəsmisi hər xırda məsələ üçün uzaq yerlərə getməyə ehtiyac olmadığını deyir. Təlimçi deyəndə burada müəllim də, müəllim özü həm də elə təlimçidir, həm məşqçidir. Yaxşı olar ki, o öz ailələri ilə belə yerlərə, uzaq məsafələrə geçsinlər. Onda əlbəttə ki, hamı təhlükədən uzaq olmuş olar, daha yaxşı bu iş effektini vermiş olar. Belə ekskursiyalar zamanı məktəbliləri daşıyacaq nəqliyyat vasitələrinin nəqliyyat departamentlərinə müraciət edilərək seçilməsi daha məqsəd uyğundur. Digər tərəfdən nəqliyyat vasitəsi 2 və daha çox olarsa, bu zaman Dövlət Yol Polisi Bölməsinə müraciət edərək onların müşayiəti ilə də daha təhlükəsiz gəzintiyə çıxmaq olar.